Hər vaxtınız xeyir. Kanalıma xoş gəldiniz. Bu gün kanalımızda qışın ən ləzzətli yeməklərindən biri olan xəşinin hazırlanma qaydası olacaq. Xəşiri hazırlamaq üçün qazanın içərisinə 5 stəkan su əlavə etmişəm. Üzərinə bir çay qaşığı duz əlavə edirəm. Qazanın qapağını örtüb suyu qoyuram. Qazın üzərində qaynamağa Su qaynayan kimi içərisinə 10 qram kərə yağı əlavə edirəm. Yağı əlavə etdikdə sonradan suyun içərisində un düyünlənmir. Yağ əriyən kimi suyun yağsız hissəsindən yarım stəkan götürüb kənara qoyuram. Qaynar suyu ocaqdan götürən kimi içərisinə unu az-az əlavə edib çırpıcı ilə qarışdırıram. Unu birbaşa əlavə etmək olmaz. Az-az əlavə etmək lazımdır ki, suyun içərisində düyünlənməsin. Təxminən bu suya 2 stəkan un getdi. Unun miqdarını zövqə görə artırıb azalda bilərsiniz. Əgər xəşliyi çox qatı xoşlayırsınızsa 2 stəkan əlavə edin. Bir az süyüq xoşlayırsınızsa unun miqdarını azalda bilərsiniz. Sürpəci ilə qarışdırdıqdan sonra xəşili bir dəfədə oxloqla bu qaydada qazanın kənarlarına doğru qarışdırıram. Xəşilinin üzərindəki çuxurlara əvvəlcədən ayırdığım sudan əlavə edirəm. Qazanın qapağını örtüb qazın zəif temperaturunda qoyuram bişməyə. 5 dəqiqə sonra bir dəfə yenə də oxla ola qarışdırıram. Yerdə qalan suyu da xəşinin üzərinə əlavə edib üzərində oyuq açıram. Qazanın qapağını örtüb 5 dəqiqə yenə bişirirəm. Bir dəfə yenə qarışdırıram. Əgər xəşəq qatı olarsa, üzərinə yenidən adi qaynar su əlavə edə bilərsiniz. Suyu əlavə edib istədiyiniz duruluğa gətirə bilərsiniz. Qazanın qapağını örtüb artıq xəşili qarışdırmıram. 20-25 dəqiqə ərzində qapağı örtülü şəkildə bişirirəm. Kənarlarında bu qayda da qazmaq əmələ gəlibsə, artıq xəşil hazırdır. Ocaqdan götürürəm. Qayşlı ocaqdan götürən kimi isti-isti boşqablara çəkirəm. Boşqava əlavə etdikdən sonra xəşlinin üzərində bu qaydada qaşığın arxa hissəsi ilə çuxur açıram. Qaşığı tistirs yağa batırmaq lazımdır ki, xəşlə yapışmasın. Açdığım çuxura yağdan əlavə edirəm. Hər boşqava təxminən 2 xörək qaşığı, 2 xörək qaşığı yarım yağ gedir. Yağın miqdarını zövqə görə artırıb azaldmaq olar. Yağı əlavə etdikdən sonra üzərinə doşa bəlavə edirəm. Xəşili zövqə görə balla da yeyə bilərsiniz. Artıq gördüyünüz kimi xəşil hazırdır. Həqiqətən də çox ləzzətli alınır. İçərisində bir dənə dolsun, düyünləri yoxdur. Hər kəsə bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, videoları izləyərkən bəyənməyi unutmayın. Hazırlayacaq olanlara uğur olsun.